Assalamu alaykum və rahmetullah dəyərli izləyicilərimiz. Kanalımıza xoş gəlmisiniz. Bundan əvvəlki 2 dərsimizdə fəthə və kəsra hərəkələrinin sözlərdə oxunuşunu öyrənmişdik. Bu gün də inşallah damma hərəkətinin sözlərdə oxunuşunu öyrənəcəyik. Əuzu billahi minəşşeytanir racim. Bismillahir rahmanir rahim. Əvvəlcə xatırlayaq görək damma nə idi? Damma hərflərin üstünə yazılır. Bu formada və hərfinə bənzəyən işarədir. İncə hərfləri incə u, qalın hərfləri isə qalın u səsi ilə səsləndirir. U səsi ilə səsləndirmirik. U u u u. Bu qədər aralarında fərq var. Sözlərimizə keçək və sözlərimizə keçməzdən əvvəl xatırlayaq ki, biz axı fəthə və kəsrə hərəkəsini öyrənmişik. Ona görə də burada Həm fəthədən, həm kəsradan, həm də yeni öyrənəcəyimiz dammədən nümunələri var. Ona görə hərəkələri oxuyarkən diqqətli olun. Əlifin damməsi var, u və biz bilirik ki, artıq əlif özündən sonraki hərflərlə birləşmir. Kəfin kəsrası, ki, ləmin fətəsi lə. U ki lə. Keçən dərslərdə xatırlatdığım kimi yenə də deyirəm, u ki lə. Uzada uzada oxumayın. Bu yanlışdır. U ki la. Belə oxuyun, sonra birləşdirin, bütöv oxuyun. U ki la. Və vurğunu həmişə birinci hərfin üzünə vurun ki, onda daha gözəl oxumusunuz, uzatmadan oxuyarsınız. U ki la. U ki la. U ki la. Bu formada səsləndiririk. İkinci sözümüz h hə hərfinin fəthəsi var, boğaz hərfidir. H, hə, r-ın damməsi ru mimün fətəhəsi mə hə ru mə r hərfi də eyni zamanda özündən sonra gələn hərflərə birləşmir hə ru mə bütöv oxuyuruq hərumə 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 növbəti sözümüz pəltək sə dil dişlərinin arasında s qafın damməsi var qu ləmin də damməsi var lu sə lo thaqulu thaqulu fikirlərsiz bu 2 dənə sözdə fəthə, kəsra, dammə, fəthə, dammə, fəthə, burada fəthə, dammə, dammə. Yəni bir sözün içində 3 dənə fəthe də ola bilər, 3 dənə kəsradə də ola bilər, 3 dənə dammədə də ola bilər. Fərqli-fərqli hərəkələri də ola bilər, yerləri dəyişə ola bilər. Ona görə diqqətli olun hərfləri oxuyanda, hərəkələrini səf oxuyun. Hərəkələri səf oxuyanda mənalar dəyişə bilər. Ona görə. Səqulu, səqulu belə səsləndiririk. Növbəti sözümüz. Cim damməsi var oldu. Ju, mimin kəsrası var. Mi, ayn boğaz hərfi fətəsi var. Ərəb dilində "Cümə" sözünü tələffüz edirik. Cümə. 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 Bu formada. Növbəti sözümüz ta hərfi, qalın hərif, a səsləndirərkən ağzımızı açırıq. H-nin damməsi var, u. R-ın fəthəsi var, ra. Ta ru ra. Hə hə ğ hə, h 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 Əlif həmzə, yəni kəsrası var, ortada yazılanda bu formada yazılır. Öyrənmişdik ki, bu formada yazılan həmzələr heç bir yerdən, heç bir hərflə birləşmir. İ ləmin fətiəsi var, lə su ilə. Bir də bu sözü oxuyanda əlifə bu i, i şiddət sifətini verin. Çünki əlifin özünün xüsusiyyətidir bu. Bu şiddət sifətini verməsək düzgün ommur. Yəni yumuşaq oxusaq belə su ilə su ilə bu olmaz. Su ilə, su ilə. Əlifə orada vururuq, yəni üstündən. Su ilə belə. Növbəti sözümüz hu ha hə, hərfinin damması. Şin kəsrası var. Şindir, görürsüz, altı dalğalıdır. Sə olsa, altı bu formada düz olar. Şi ra-nın fətəsi ra. Hu shi ra. Hu shi ra təkrar xatırladım. Hu, şira uzatmayın belə bu formada. Qısa desə hu, şira. Sonra bütöv huşira. Huşira. Huşira belə. İkinci sətirimizə keçirik. Y hərfi bu üstə gördüyünüz xətt bu formada xətt. Bu bundan sonraki dərslərimizdə də daha çox görəcəyik. Quran-Kərimdə bu formada yazılır. Bunu xüsusən qoymuşuq dərslərdəki sizin gözünüz artıq alışsın buna. Bu üstə gördüyünüz xəttdir. Xətt olaraq fikirləşin. Y hərfi var. Altdə 2 nöqtə y-dir. Nun hərfində də qarşımıza çıxacaq bu belə. Nun hərfində tam üstündə qoyulur bunun. Gələn dərslərimizdə inşallah görəcəyik onu. E, yəni bu xətt olaraq fikirləşin bunu. Y altdə 2 nöqtə biliriki y hərfidir. Y Sonra gim var və bu xətt burada qutardı. Sonra gim başlayır belə. Gimin kəsrası var. G, dəlin damməsi var. Du. Ye, gi, du belə. Ye, gi, du. Bütöv səsləndiririk. Yegidu. Yegidu. Yegidu bu formada. Sonra t hərfinin damməsi var oldu. Tu. Ləm gəlir yuxarıda, aşağıda y gəlir. Ləmin tam altında kəsranı görürsüz. Kəsra ləmə aiddir. Sonuncu hərfimiz y olduğuna görə ən sondakı hərəkəy y hərfinə də fəthə aiddir. Tu li ya. Tu li ya. Tu li ya. Tu li ya. Əlifə bənzədə bilərsiniz. Əlif sonrakı hərflərə birləşmir. Ona görə bilirik ki, bu ləm hərfidir, əlif deyil. Tu li ya. Belə. Növbəti sözümüz x hərfinin damməsi var. Xu, u-nu qalın deyirik. Xu, yumşaq demirsiniz. L-in kəsrası var. Li, qafın fəthəsi var. Qa. Xu li qa. Xu li qa. Xu, li, qa. Bütöv səsləndiririk. Xuli qa. Xuli qa. Xu, qa. Bu formada. Növbəti sözümüz Sad hərfinin damməsi var su. Ləmin kəssəsi var li. Hənin fəthəsi var hə boğazdan. Su li hə. Su li hə. Bütöv səsləndiririk. Sulihə. Sulihə. Sulihə su, hə. su, hə. bu formada. Sonra növbəti sözümüz kəf hərfinin fəthəsi var oldu k. Ç demirik, k deyil k k Sonra b-nin damməsi var. Bu ra-nın fəthəsi var. Ra. K bu ra. K bu ra. Ke bu ra. Ke bu ra. Ke bu ra. Bu formada səsləndiririk. Sonra növbəti sözümüz şin hərfi idi. Yenə də altı dalğalıdır. Şu ra-nın kəsrası ri ri tam incə ri bənin fətəhəsi bə şuri bə şuri bə şuri bə qanma şu, hərəkətlərini səsləndirərkən demişdik ki, mütləq dodaqlarımız öndə u u dodağımızı büzürük, yəni u u belə səsləndiririk. Şu, yəni şu şuri şu, şu, bə belə deməyin, yəni şu dodağınız önə çıxsın. Şuri bə belə Sura hərfinin damməsi var, ku. Vav hərfinin kəsrası var, wi. V deyil. V dişimizə dodağımıza vurmuruq. V yox, wi, sadəcə dodaqlarımızla. Y-nin fəthəsi var, ye. Vav hərfi də özlərindən sonrakı hərflərə birləşmir deyə ayrı yazılıb ye hərfi. Ku, wi, ye. Ku, wi, ye. Bütöv oxuyuruq, kuviye. Kuviye. Kuviya villa. Keçdik 3-cü sətirimizə. Tältək sə, sə hərfinin pərtək forması dil dişlərinin arasında. Su ləmin damğması var. Lu, lu yox, lu, lu yumşaq. Sonra yenə sə hərfi gəlib, bu dəfə fə, fəthə ilə gəlib. Su lu sə. Sulusa. Burada ləm hərfinə diqqət edin. Sulusa deməyin. Sulu Bunun ə, necə səsləndirirsiniz? L l hərfinə səsləndirərkən, əgər biz dilimizin ucunu damağın ortasına vursaq, onda yumşaq çıxır. Lu çıxır. Damağın önünə, yəni ön dişlərimizin arxasına vursaq, lo, lu qalın çıxır. Ona görə l l mərfini yumşaq oxumaq üçün mütləq dilimizi damağın ortasına vururuq. Lu, lu belə. Lu. Bir də oxuyuruq. Soluse. Soluse suluse belə. Növbəti sözümüz yenə pəltək hərfdir, zəl hərfi. Dil dişlərin arasında, yəni üst dişə toxunaraq, zu özündən sonra kərfə birləşmir. Kəf hərfinin kəsrası var. Ki, ra-nın fətəsi, ra. Zu kira. Zukira. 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 Növbəti sözümüz Y yeah, hərfinin fətəsi var. Y. Yeah. Bəzən t ilə qarışdırırlar bunu. 2 nöqtə t-də də olduğuna görə qarışdırılır, amma qarışdırmayın. T-lərdə nöqtə üstə olur. Burda altdadır. Y. Yeah. Sad kəsrəsi var. Sad hərfi itbək hərfindir. Yəni çox qalın hərfdir. Ona görə diqqətli olun. C si deməyin. C si desə sin hərfinə oxumuş oluruq. Si, s, ı, i, i süy si, belə. F-nin damməsi fu. Y, yeah, sı, si, fu. Yes e fu amma Quranı cəld oxuyursuz ki, yəni ce çıxmasın. Ci, ci yumşaq çıxsın. Yes ci fu. Yes ci fu. Belə. Bütöv səsləndiririk. Yes ci fu. Yes ci fu. Yes ci fu. Belə. Bir daha səsləndirəm. Yes ci fu. Növbət sözümüz ayn hərfinin damməsi var. Ru Ayn boğaz hərfidir. Dammasını səsləndirərkən birinci ağzımız açıq boğaz elib sonra e, e, dodaqlarımızı önə gətirib damma etməyin. Yəni au deyil. Bunu etsəz yanlış olar. Dodağımız öncə qabaxa gedir belə. Sonra boğazdan səsi çıxardırıq. Ru, ru belə. Ru. Sonra mimin kəsrası var. Mi h-yə bənzədə bilərsiniz. Həni yumru yazılan forması heç bir yerdən heç bir hərflə birləşmir. Sonra y hərfi gəlir, y. Ru, mi, y. Ru, mi, y. Bütöv oxuyuruq: Romiya. Romiya. Umiya, belə. Növbəti sözümüzə keçdik. F Fə hərfinin fətiəsi var. Hə baməsi var. Yenə də qarın boşluğundan hə deməyin, boğazdan çıxmasın. Hu belə. Vavun fəthəsi var. Va, va, va deyil. Qalın olmaz. V də deyil. Ü də deyil. Ü kimi səsləşmasın. U kimi səs çıxsın. Fə hu va. Fə hu va. Bu cür səsləndirəndə belə olur. Fə hu va. Fə hu va sa huwa bela Növbəti sözümüz pəltə hərif, eyni zamanda qalın hərif. V dil dişlərinin arasında v, ləmin kəsrası var, li, mimin fəthəsi var, mə. V li mə. Əlif deyil, ləmdir. Sol tərəfə quyruğu var, görürsüz? Bu formada əlif olsa birləşməz mimə. V li mə. Bütöv oxuyuruq: zulimə. Zulimə zulimə belə son sözümüz vav hərfi damməsi var. Vu diş dodağa dəyməsin. Vu deyil. Vu. Yenə sad hərfi kəsralı gəlib. Yenə də itbəq olduğuna görə si deyirik, si demirik. Si la. Vu si la belə. Vu si la. Bütöv səsləndiririk. Vusila. Vusila. O səylə bu formada səsləndiririk. Keçən dərslərimizdə olduğu kimi bir daha başdan oxuyaq, tək-tək oxuyaq. Mən bir dəfə oxuyacam, həmişəki kimi. Sonra biraz fasilə verəcəm, siz təkrarlayın. Mütləq səslə təkrarlayın. Qulağınız eşitsin öz səsinizi ki, həm hərflərinizin tələffüzü düzəlsin, həm də öz qulağınız öz səsinizi qulağınızla eşidəndə daha yaxşı inşallah yaddınızda qalacaq. Başlayaq. O kilə حرم. تقول جمع طهر سئل حشر يجد تُلِيَّ خُلِقَ صُلِحَ كَبُرَ شُرِبَ كُوِّيَّ ثُلُّثَ zukira yasifu umiya fahuwa zulima VUSILLA bu formada sözlerimiz bu kadar. Öğrenerken çok okuyun. Sətirlərdəki sözləri hamısını sətir-sətir öyrənəndən sonra sütun-sütunda oxuyun, qarışıq da oxuyun. Hansı səviyyəyə qədər oxuyun? Bir dənə sözü götürüb, hərümə, sulihə, zulmə bu sürətdə oxuyana qədər təkrərləyin. İnşallah gözəl bir şəkildə öyrənəcəksiniz. Çünki bu dəstərl bizim bünövrəmizdir. Nə qədər çox oxusaq, nə qədər gözəl tələffüz etsək Qurani-Kərimə keçəndə işimiz o qədər rahat olacaq. Dərsimiz bu qədər. Allah'a amanət olun. Allah zehin açlığı versin. Gələn dərsimizdə görüşmək ümidiylə. Də Assalamu alaykum və rahmetullah və, və bərəkətu.